Sonra Rayan Gülce kendinden aşkın düşmüşük. 94. yıldan bu meşede, Bərdənin Sultanat meşesinde arasında məşğullaşmışıq, burada yaşayırıq. O kadar çetin, dözülmə şəraitdə yaşayırıq ki, bizim yaşayış evimiz bax budur. Bir müddət əvvəl kanalımıza Ağdam rayonunda məcburi köçkün düşmüş Təranə Nəcəfova müraciət edərək, uzun illərdir Bərdə rayonunda baxımsız bir evdə yaşadığını bildirmişdi. Şikayetçi müraciətində ona normal şəraitli evin verilməsini aidiyyatı qurumlardan istəmişdi. Bugün isə artıq Təranə xanım xoş xəbər ilə kanalımıza geri dönüş edərək, ona 3 otaqlı mənzilin verildiğini bildirib. Təbii ki, Kanal 13 olarak bu cür geri dönüşlər bizi çox sevindirir. Çünki biz məhz bunun üçün çalışırıq. Daha ətraflı vətəndaşın özündən eşitək. Mən Nəcəfova Təranə Kamil qızı, Ağdam rayonu Gürcə kəndindən 1994-cü ildən qaçqın düşüb, Bərdənin Sultanat meşəsində məşğullaşmışdıq. Orada çox çətin şəraitdə 27 il yaşamışıq, dözülmə şəraitdə. Sovet sədrimiz Əziz müəllimə müraciət elədim. Əziz müəllim sağ olsun, gəldi, baxdı. Vaqif müəllim tapşırıqla gəldi, baxdı. Əlbəttə, mən Cənab Prezidentə təşəkkür edirəm ki, belə bir başçını var, Həsənovu Ağdama icra başçı təyin edir. Çox gözəl insandır, insanların bütün işlərini məşğul olur, hamıya da kömür. Çox sağ olsun, Prezidentimiz sağ olsun, Vaqif müəllim sağ olsun, çox sağ olsun, Arzu xanım sağ olsun, Əziz müəllim sağ olsun, hamısına çox təşəkkür edirəm, minnətdaram. Bizim səsimizə səs verdilər, bizə bu çox çoxlu evi verdilər. İndən beri hiç olmasa biz de bir şəraitli bir evde yaşayalım. Çok sağ olsunlar. Teşekkür ederim.